belə çimərliklərdən söz düşmüşdüyən ölkə ərazisində isti hava şəraiti müşahidə olunur. Mütəxəssislər də hava ilə əlaqədar ehtiyatlı olmağı tövsiyə edib. Yerə düşmüşə yəni, hesab, havanın temperaturu 35, 39 dərəcə, bəzi yerlərdə 41 dərəcə olacaq. Rayonlarda isə hava əsasən yağmursuz olacaq. Dağlıq ərazilərdə qısa müddətli az yağış yağacağı, şimşək çaqacağı ehtimalı var. Temperatur gündüz 36, 41, bəzi yerlərdə 42, 43 dərəcə isti olacaq.